Əvvəlcə dəqiqləşdirək ki, bu tərtər işində nə var? Əslində bir neçə aydır Azərbaycan cəmiyyəti yaxşı halda ki, bu işi ciddi şəkildə izləyir. Qurbanlar danışırlar, yaxınlar danışırlar. Cəmiyyət aşağı-yuxarı məlumatlıdır. Mən ümumiləşdirərək vurgulamaq istəyirəm ki, yüzlərlə insan işgəncəyə məruz qalıb. Hansı ki, Azərbaycan qanunvericiliyi qadağan edir. Və ondan artıq, 12 deyirlər, 14 deyirlər, mən dəqiq bilmədiyim üçün ondan artıq deyim ki, işgəncə ilə adam öldürülüb və onların xeylisi rəsmən bəraət alıb. Yəni, dövlət hakimiyyəti özü etiraf edib ki, işgəncə ilə günahsız adam öldürülüb. Necə bunu boş haqqı adlandırmaq olar? Əgər işgəncə ilə onun üzərində adam öldürülübsə, yüzlərlə adam işgəncəyə məruz qalıbsa, bu faciə deyilmi? Əlbəttə bu faciədir, milli faciədir. Həm də ona görə ki, burada qurbanlar əlində silah vətənin keşiyində duran bizim igidlərimiz olub. Bir çoxu aprel döyüşlərində qəhrəmanlıq etmiş insanlar olub. Bir çox bizim qəhrəmanlarımıza qarşı şər böhtan ifadələr almağa çalışılıb. Necə biz bunu boş haiküyü adlandıra bilərik? Ona görə də əlbəttə ki, bu boş haikü yox, Azərbaycan üçün bir faciədir, milli faciədir. Bəs prokuror niyə belə adlandırır? O bilmirmi ki, bu boş haiküyü deyil? Əlbəttə bilir, onun hüquqşünas kimi də qabiliyyəti çatar bilməyə ki, burada ağır cinayətlərdən söhbət gedir və xüsusən də açığı həmin dövrdə öz rəhbəri eləməyib, baş prokuror olmayıb, heç xüsusi bir məsuliyyəti də yoxdur, başqa sahəyə rəhbərlik eləyib həmin dövrdə. İndi yəni ona şəxsi planda sərf eləyər ki, bu işi təzədən qaytarsın istintaqa, bir daha bu məsələlər açılsın. Başdan sovdu yox, bilirəm ki, bir neçə nəfər adam o işgəncələrə görə adekvat olmayan yüngül cəzalar alıblar. Amma ciddi şəkildə, ciddi şəkildə təkcə icraçılar yox, icraçılar da az bir qismi yox. Bütövlükdə bu işgəncə şəbəkəsinin cəzalandırılması, məsələn, indiki prokurorun öz şəxsi maraqlarına da uyğun olar. Amma niyə bəs belə deyir? Çünki dövlətin siyasəti budur. Çünki bu hadisələr başlayanda mən dedim ki, burada bir neçə dövlət orqanı iştirak edib. Müdafiə Nazirliyi, prokurorluq, Dövlət Təhlükəsizliyi Xidməti, ən azı bunlar bu işin içində olublar. Daxili İşlər Nazirliyi xəbərdar olub. Bu, yəni bir vəzifəli şəxsin öhdəsindən gələcəyi bir iş deyil. Burada bütövlükdə dövlət hakimiyyəti cəlb olunub Azərbaycan ordusuna qarşı olan bu cinayətlərdə və ona görə də burada cavab verməli, qiymət verməli olan şəxs İlham Əliyevdir. Onların hamısına fəaliyyətinə rəhbərlik eləyən şəxs İlham Əliyevdir və o deməyənə qədər təkrar istintaq olmayacaq. O bu barədə çağırış etməyənə qədər bu məsələyə yenidən baxılmayacaq. Və ona görə də başqa vəzifəli şəxslər də danışdırsan, eyni şeyləri danışacaqlar. Bəs İlham Əliyev özü niyə istəmir bunu? Bilirsiniz, burada açıq danışmaq lazımdır. Mən düşünmürəm ki, hansısa Əhmədin, Vəlinin, Əlinin, oradakı hərbçinin, Maxeynin, zabitin, əskərin şəxsən sıradan çıxarılması dövlətin hədəfi olub. Xeyr, ilk mərhələdə yəqin kimlərə seyirə gəlib ki, doğrudan da xəyanəti var və mən istisna eləmirəm ki, hansısa bir neçə nəfərin xəyanəti ola da bilər də. Hələ o zaman mən elan eləmişdim ki, gəlin açıq, açın faktları, biz o xəyanətkara nifrət eləyək. Amma daha ona qeyri-insani, faşistlərin verdiyi zülümlərlə müqayisə olunan işgəncələr verməyin. Amma sonra nə olub? İşgəncə aparatı, cəzasızlığın yaratdığı işgəncə aparatı düşüb işə və işgəncə aparatı yüzlərlə insanı bədbəxt eləyib. İndi o işgəncə aparatını qorumaq istəyirlər. Bax, məsələn, mahiyyəti budur. Konkret olaraq, ayrı-ayrı adamların məqsəd qanını batırmaq deyil. Məqsəd Azərbaycanda son 10 illiklərdə formalaşdırılmış işgəncə aparatını bu hadisədən salamat çıxarmaqdır. İşgəncə verənlər məhkəmə qarşısına çıxarılanda, onlar ciddi ifşa olunanda, ağır cəzalar alanda, onlara adekvat münasibət olanda növbəti dəfə dövlət hakimiyyəti işgəncələrlə bağlı sifariş verəndə onun icraçıları tərəddüd eləyəcək. Bildiniz indi məsələ nədir? Deməli, həmin o işgəncənin bütövlükdə bir vasitə kimi əldən çıxmaması üçün o işgəncə aparatını qoruyub saxlayırlar. Ona görə də Azərbaycan hakimiyyətində mövqeyi prinsipial olmalıdır. Bu işə yalnız oradakı qurbanların, zərər çəkmişlərin, ailələrinin məsələsi kimi baxmaq olmaz. Çox təəssüf ki, cəmiyyətin müəyyən qatlarında mən belə baxış görürəm. Sanki orada həmin o işgəncə ilə öldürülmüş, yaxud işgəncə ilə xəsarət almış
insanların, onların yaxınlarının problemidir. Xeyr, bu cəmiyyətin problemidir. Və cəmiyyət tam olaraq, bütün qatları ilə ziyalısı, vətəndaş cəmiyyəti, müxalifəti, hər kəs, hər bir sadə insan bunun hesabını soruşmalıdır. Və Azərbaycan hakimiyyətinə çox aydın siqnal göndərilməlidir ki, biz 21-ci əsrdə dünyanın görür inkişafının hansı mərhələsidir? Bizim ölkəmizdə bu cür qeyri-insani, faşizmə xas, məxsus olan üsullarla soydaşlarımızın məhv edilməsini görmək istəmirik. Biz bu işgəncə aparatının üzvlərinə rəhm edilməsini istəmirik. Biz onların məsuliyyət daşımağını tələb edirik. Və biz bu məsələni gündəmdən çıxmağa qoymalı deyilik. Kimin xoşuna gəlmir, gəlməsin. Bu, Azərbaycan xalqının haqqıdır. Bir-birimizə sahib çıxmağın haqqıdır. Bu yaxınlarda dostlardan biri bu barədə yazmışdı. Mən onun fikrini təkrarlamaq istəyirəm. Baxın, həmin o tərtər işi üzrə işgəncəyə məruz qalıb. Hətta işgəncə ilə ölənlərin özləri, ailələri də 99% siyasətə qarışmayan insanlar idi. Biz Azərbaycanda müstəqil məhkəmə olsun, qanunun aliliyi olsun, hüquqlar olsun, müstəqil media olsun, normal fəaliyyət göstərən parlament olsun deyəndə o adamların çoxusu deyirdilər ki, biz siyasətə qarışmırıq. Görürsünüzmü? Zorakılıq, işgəncə vuranda hamını vurur. Siyasətə qarışırsan qarış, qarışmırsan qarışma. İşgəncənin qurbanı daha çox elə siyasətə qarışmayanlar olur. Mülkiyyəti əlindən alınan daha çox elə siyasətə qarışmayanlardır. Bizim də başımıza gəlir. Amma inanın ki, sadə siyasətə qarışmayan insanların başına daha çox gəlir bu. Çünki onlar dərdlərini içində çəkirlər. Onlar heç səslərini də çıxarda bilmirlər. Çox vaxt heç şikayətlənə də bilmirlər. Ona görə də köməkləşib dövlət qurmaq lazımdır. Dövlət öz vətəndaşı ilə belə rəftar eləməz. Haqlı, haqsız, hətta xəyanətkarı ilə də belə rəftar eləməz. Amma burada fakt var ortalıqda axı. Rəsmən sizin öz hakimiyyətiniz, sizdən sonra gələn hansısa yeni hakimiyyət yox, öz hakimiyyətiniz də qəbul edib ki, işgəncə ilə öldürülmüş bir çox adamlar təqsirsiz idi. Onların bir çoxu qəhrəmandır. Amma onlar işgəncə ilə öldürülüblər. Necə bunu örtbasdır eləmək olar? Necə bu söhbətləri bağlamaq olar? Hökumətin xoşuna gəlmir, hökumət bəyənmir bu söhbətləri. Zəhmət çəksin, qanunun aliyinə tabi olsun. Zəhmət çəksinlər, yeni araşdırmaya imkan yaratsınlar. Vətəndaş cəmiyyətinin iştirakı ilə, müstəqil medianın iştirakı ilə yeni araşdırma olmalıdır. Nə var axı burada? Bir xüsusi siyasi maraqlar da yoxdur bu məsələ ilə bağlı. Sadəcə burada mövcud olan Azərbaycan hökumətinin indiyə qədər məqsədli şəkildə yaratdığı o işgəncə aparatını demontaj eləmək lazımdır, onu sökmək lazımdır, dağıtmaq lazımdır. Və Azərbaycan cəmiyyətində bir konsensus yaranmalıdır. Kimliyindən asılı olmayaraq heç kimə qarşı işgəncə vermək olmaz. Və Azərbaycan cəmiyyəti bunu konsensusa çevirməyənə qədər, bu ətrafda birləşməyənə qədər, normal dövlət mexanizmini biz öz ölkəmizdə bərqərar etməyənə qədər, həmin bax bu tərtər qurbanlarının başına gələnlər hər birimizin, özümüzün, övladımızın da başına gələ bilər. Ona görə də biz haqlarımızı sona qədər müdafiə eləməyi bacarmalıyıq.